Şamaxının Göylər kəndi yaxınlığında ağır avtomobil qəzası qeydə alınıb. Qəza tikintisi gedən və hələlik istifadəyə verilməyən Şamaxı Göylər yolunda baş verib. Şamaxı istiqamətində hərəkətdə olan Şirvan rayon sakini Səmədov Rafiqin idarə etdiyi avtomobillə əks tərəfdən gələn Kamazın yoluna çıxması qəza ilə nəticələnib. Nəticədə mini avtomobilinin sürücüsü hadisə yerində dünyasını dəyişib. Qəza zamanı yük avtomobilində sərnişin qismində olan 1958-ci il təvəllüdlü Yusifov Rahil müxtəlif bədən xəsarətləri ilə Şamaxı rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Böyük sürətlə gəldi, fırlandı o izə, bu izə, axırda Kamazın orta mostunu vurdu. Siz də Kamazlıydınız? Mən də Kamazlıydım. Udarla başım dəydi parfirisə. Müayinə zamanı xəstənin boynunun yumşaq toxmasında əzilmə diaqnozu müəyyən edilmişdir. Xəstəyə müvafiq yardım göstərildikdən sonra ambulator müalicəyə göndərilmişdir. Verilən məlumata görə mərhum sürücü Rafiq Səmədov Şirvan rayon məhkəməsində vəkil işləyirmiş. Faktla bağlı Şamaxı rayon polis şöbəsində araşdırma aparılır.